da bizim doğma Bakıdan 180 kilometr aralda yerləşən, dadlı almalarıyla məşhur olan Qubamız. Təbiəti ilə göz oxşayan, gəkirəşi və təngəltisi ilə yay-qış nur saçan Qubamızda yəqin ki, hər kəs qonaq olub. Quba haqqında çox şey eşidib, buralara ayaq basa bilməyən bizim qəhrəmanlarımız Şəmi və Şöşü nəhayət Qubaya da gəlib çıxdılar. Hər zaman kasıblara əl tutan bizim kasıb dostlarımız bu dəfə xeyir iş üçün aləmi bir-birinə qoydular. Ki uzaq yol çıxanda bax bunun təkərinə, yağına, suyuna, karbüratoruna, radiatoruna. Nə vaxta kimi mən deyəcəm eyni şeyləri? Şöşü. Ay, buna bax. Nə buna bax? Ay, diskirif təkəri partladı, ay, buna bax. Nə diski? Buyurun. Üzeyrin diski təkəri partladı. Diski danışdın. Disk təkəri partladı. Bilər şöşü. Mən uşağam, nəyəm burada sənin üçün? Ay, yol boyu görmədim bütün yerə diski səpəliflər. Rəqsanənin diski, Əflatun qubatdır. Ay, görsən yolda disk var, qırağına sür. Yolun ortasına sürmə. Mən nə bilim, ay, bu Tüpbələm düz özlə düz Qubanın girəcəyində. Ha? Düzəldəlikdən anaqaraq indi düzəldi. Kəndi başımıza iş gəldi. Bir tamkrat çap gətirmişsən mi özündə heç olmasın maşında var mı? Elə şeyim olar, şaşıdan qıraqsın. Hə, bab, bab, bu işlərin hoşuma gəlir şaşı. Uzaq görənliyin həmişə məni cəlb eləyir. Çünki talfa davasıdır, ondan sonra başqa davalardır. Burada sən həmin o tamkratdan həm davada istifadə edə bilərsən, həm maşın təkərin dəyişəndə istifadə edə bilərsən. Ona görə də mən bir xala... Təkəri qaldır, gəl, gəl. Bu nədir? Ə, danqıratdır. Ə, belə danqırat olur köşü. Ə, bununla yaxşı danqırat var. Altına qoysan 5 dəqiqə maşın göydədir. Gəl, gəl. Ay, dədəva. Ə, ay kişi, bir bax gör də bəlkə bu. Arasındasa danqırat. Buyur. Bu nədir? Ay, köşü. Ə, bu zapaslı motor. Bu zapaslı motor. Ə, bu ikinci motorudur. Ə, dalda da olur. Dənə qabaq xarab olanda dal motoruna qoy. Ə, sən bu antikvar maşınları hardan tapırsan? Nətər tapırsan, ə? Yəni, təkər. Yəni, o birisi motor stuk verəndə bursun istifadə edə bilərsən də, ha, samolyotlardakı kimi. Sən al, hava bir kömək elə qoy. Bu nədir, hə? Ay, bu, qazel təkəridir. Qazel təkəri nədir? Qazel təkəridir, ana, bu belə yollara bu təkərlər yaxşıdır. Sən başın xarab olur, hə? Qazel təkəri nədir? Sən bu maşına qazel təkəri qoysan. Ay, bundan yaxşı təkərimi var bu uzaq yollar üçün. Sən elə qabaq təkəri görməmsən, hə? Təkərin biri Pajero-dur. O tərəfdə heç təkər yoxdur. O, ekvator təkər, ekvator. Oraya düşmək boylarda maşını qoyursun, aparmır. Tüpü, evakuator. Hə, dana ondandır. Yaxşı, yaxşı. Dal təkər, traktorun qalaq balaca təkəri yoxdur, ondandır. Yen qoyaq. Hədi, yaxşı, tərək, yox olmasa gəl, açarı gətir, açarı gətir, açar. Hə, açar, yen gətir. Ay, dədə var, buna bax. Qazel təkəri, evakuator təkəri. Gəl, gəl, kömək elə. Buna da, şöşü. Hə, açar, dana. Hə, belə açar olar, hə, qas turbasını açarı yox. Qoydum pəncəriyə də gələndə küləh vurdu düşə düşür aşağı. Ay, sən məni öldürəcəksən, sən məni öldürəcəksən. Ay. Alo. Alo. Ay, səsin qırıq qırıq. Alo. Hə. Ay, Qubanın girişində yer sökü düşüb şey mağazindən su alır. Hə. Narahat olma, gəlirik, çatırıq. Didavay, didavay, sağ ol. Ay, şöşü. Ay, didavay, dinə biraz tez ol, cəhamat gözləyir bizi. Satır Ləhlülülü Lühlülülü Bu qızın zor imkanı var Altında bir nisanı var Ala görəsən oğlanı var Ləhlülülü Ay şöşü Gedək dəmək su Eşdirsənmi? Hə Bakıya gedən kimi Hə Ya bu maşını dəyişirsən Hə Ya da ki təkərlərini dəyişirsən Düz əməlli zapı təkərləri alırsan buna Mən də deyirəm Bütün yol boyu neyə belə Lambada oynaya-oynaya gəlmişik Hərəsi bir şeyin təkərlərini qoyub Zırramsa maşın üstünə Ləhlülülü Lühlülülü Ləhlülülü Lühlülülü Ləhlülülü Ləhlülülü Lühlülülü Kim səni döyür? Nə olacaq? Heç keçmişəm.
Deseydi bir daha kız sevirəm bax. Eşki də nə edim? Daha bu da olur da. Hə. Nə əməli başı sevirsən? Ha da bu türk sədyalara da oturdum baxdım ki. Hə. Mən də düşdüm eşqə. Nə qələt elədim mən? Çıxara sənin təpənə. Bizim belə deyir. Bu axşam ölürüm. Bu axşam ölürüm. Beni kimsə tutamaz. Sən beni tutamazsın. Yıldızlar tutamaz. Bir uçurum gibi düşerim gözlerinden. Gözlerin beni tutamaz. Bu akşam gidirim. Kameralarına zanına bakak hele gel. Doğramam sen ne özürüm eylersen. Nasıl bezgesi doğrayacaksın. He diye akı zarafa çıkacaksın. Eşkisen mi? Dur. Başıdan basa basa gelmiş buraya. Ne olur ne mesele? Ne problemdi? Sizden benim kardeşlerim. Bu kız yoktu. Atası kaydıp desen ki kızın atası. Başlık parası sizden. Ne parası? Başlık parası. Allah ben de dopulardan kasıp olmalı. Başlık parası da o vakti sen yadına gelmez. O başlıkta başlık. Ben de dopulardan bank müdürü de öğren. Otelin müdürü de öğren. Killeri de öğren. Adam öldü killeri. Ben ondan da öğren. Işık pulu yığan da öğren. Benim pulum hardan. Hardan. Ya, ne bu ne kadar pul istiyor ya senden? 2001'in. 2001'in. 5 kraska full 4 varan pulu. 15 bin? Nə 15 min ala, 15 min istəsə dədir ya. 15 min 200. İşin başı xarabdır, bu nə deyir ya? Qurban olum, qardaşlarımsınız sizə. Bir dənə məhkəmə eləyirəm, bax bu ölsün. Kişi də yalandı ya. Bax, xoşum gəldi. Bu işi bir dənə para verəm, həll edin. Hər əzi 3-4 min pul verəcək. Bax, maladis. 3-4 min. Xoşum gəldi ki, özünə, düzgün yoldasan. Özünə, sözünü kəsin. Bizdə nə sevgi? Qırğın. Nə sevgi? Nə sevgi? Əsli Kərəm. Leyli Məcnun. Aygün Sulopdok. Qələtə bilməsən. Yox, eləyir də. Bu əməli başı sevir ha çocuğu. Neçə yaşın oldu sən? Vurulmu sanıcə? 27. Nə eləyir? Maladis, maladis. Gözümüzün qabağında böyüdür, şu toyda da eləyir özünə. Qurbanım, kömək eləyir. Xoşum gəldi, cəb elə də sən. Sən yaxın qohum, əqrəbə, kim varsa, bu bir vazvurutlu adam olsun da, hansı ki bizlə gedir yelçiliyə, onu çağır gəlsin, Şən müəllim məsələn. Ada o da var, var. Çatdə bir dənə hörməti var, bax belə oğlandır. Həm oğludur. Qoşun onu çıxın gedin. Hələ qoşun bir çıxın. Hə, özü gəldi. Alo. Ha, bu da Sərdəs saxtarım, Sərdəs saxtarım. Papam bizim mən Sərdəs saxtarım. Salam ha. Ha, salam əleyküm, salam əleyküm. Salam demir. Sərdəs saxtarım. Ha, belə hörmətli adam olar bu gün. Ha, olar. Ha, belə hörmətsiz görünməyimə baxmayın. Belə hörmətli adam mənim o dağlarda, cəzatda. Hörmətimiz adım ol, Moskvada da. Bizə də qohumdur, bizə qohumdur. Gəl ki, ay köçü, bu fəlakət ancaq bizə yolda köməkliyə eləyə bilər də, biz adresi göstərsin, amma bir şərtlə. Danışmaq yoxdur, heç yerdə danışmırsan. Hə, yox, mən nə vaxt danışmışam, mən nə vaxt danışmışam, mən eşitəsim çıxı. Sən deyərsən, hansı qız istəyirsən, mən özüm gəlib danışarım onunla, mən nə danışıram? Eşitirsən. Şəmin, gəb elə eləyək, bu çıxdı problem deyil, bir dənə qəşək bir. Qoyundan, moyundan şey eləyək. Dədə baba da təmin. Onda belə eləyək, belə eləyək. İndi elçiliyə gedirik də biz. Ay, yaxşı. Qəşəng belə uklatka olunmuş qoyunlardan zaddan. Əvvəl hamısını əllə eləmişəm də, bəs sən məndən ağıllısan, bu ağıllıqda gəl məndən ağıllıqda. Həm onların hamısını əllə eləyib gəl ləndə, ola? Gör nətərdir, qırmızı ilə qırmızı nətər gedir, buna bax. Neymiş deməsən? Nətərdir, yaraşır mı? Qırğın. Buna yaxşı qoyun olan ya, buna yaxşı qoyun olan. Kiş kiş danışma, buna da, buna danışma. Nə olur qoyun olan da, ne olur? Ne burada halledeyim ne kadar koyun da sen diyorsan sen. Bir de gidiyorum bir de gidiyorum. Sen koyun mu? Bir de gidiyorum bir de gidiyorum. Onlara mı özüm koyun? Al. Mene göre bak. Al. Ne olacak? Ne olacak? Ama bu dostumuzdu, kardeşimizdi, bu kız almalıdır, kimse koyun olmalıdır, kimse koyun olmalıdır. Koyun özmem. Behzat eləmişsən mi? Bax, burada indi behləşəcəm səndən. Duruşma, duruşma, sulışma, sulışma. Müğənlər kimi o bəzi manistar zatlar var ya, orada nə bilim pul alırlar ya. Mən də pul zatlar yox. Eşli sən, eşli sən, koyunun pulunu al, koyunun pulunu al. Sən belə durdana koy, söhbəşdəsən mi? Bax, demirsən ki, pul şeyin axırında pul verəcəm də sizə, bak, hesab eləyəcək. Bax. Bizim o işi görəndən sonra bizim axırda pulumuzu verməyəni... Tutub sev kimi dəyər dəyməzinə satdım. Gərəksiz əşya kimi məni həyatından atdım. Məni mənim sevgimin qarşısında alçaltdın. Artıq olsun hörmətin sənin aşqıma aşqım. Artıq olsun hörmətin sənin aşqıma aşqım. Yes,
Çay, çay ne oldu çay? Çay dayan, Konfeti de apar. Bu aziz qonaqlara saxlamışam ki birdən siz əziz də siz qonaqlar. Yox dedin də sözdür. Yox bahalı konfet də biraz. Bu imkanlı adamlar belə öyrənmişəm. Hə. Yəni ki şəftəli deyə şəftəli. Bəh bəh bəh. O da çürüyüb, çürüyüb bu. Bu əla olla çürüyəndə bayılır. Hacı, yaşaydı baba, çürüyüb. Burada bax, burada bax, nətər var. Nuş, nuş. Ay, uşaqlıqda sən öyrətməmişdin o vaxt ki, stolun üstünə qoydular qonaqlar. Sən də bundan bitişdən. Aşaşı. Əzəmət. Bundan bitişdən. Bitişdən. Əzəmət. Yeyicik də, içəcəyik də. Çay da içəcəyik. Nə bilim, indi onun içinə bir qənd də atarıq. Çay nə oldu? Çay nə oldu? Nə oldu? Çay nə oldu? Ay, sən bir yan dolan. Sən müəllim söhbət edirlər. Əzəmət, sən dolanla gəl. Yan hörmət eləyir onlara. Əzəmət, maşallah. Nə yaxşı buralara. Deyirəm bax şoşu ilə həmişə söhbət düşəndə bizim qonaqlar. Mən görüşdüm sizlə bayaq. Hadi görüşdüm. Görüşdüm. Mən amma çəlim sən zəl. Birdən mən yaxşı. Allah xeyirli versin. Çay nə oldu? Çay, çay nə oldu? Nə yaxşı, nə yaxşı gəlmisiniz bura. Gəlmişik ki, inşallah nədir? Mən gəlişimizin məqsədi tamam başqadır. Nədir? Nə yaxşı edirəm. Xeyir işçin gəlmişik. Biz bu evə, bu mazala, bu stola, bu xoş sifata, bu gözə gəlmişik ki, xeyir işə gəlmiş. Elçiliyə. Xeyir işə gəlmiş, xeyir işə gəlmiş. Eşdə, qəşək də abi evin, neçə verərsən bunu mənə? Evə görə gəlmişsə, yox, ev söhbəti eləm. Bu ev mənə dədə-babadan, bir baraz o tərəfə. Bu ev mənə dədə-babadan qalma söhbətdir, yəni yadigar qalma. Ay, əzəmət. Ay, bir dəqiqə. Dur, ev nədir? Otur aşağı. Ay, danışır da öz-özünə, boş-boşda danışır. Gizli danışam, fikir ev yox, ağzını danışırım bilmədim. Tamam, başqa məqsədlə gəlmişik. Tamam, başqa məqsəddir. O girəndə orada maşın var idi, ha. Əla da onu neçə verərsən mənə? Maşın satır. Maşın satır. Satmıram, sən mənim atamı yadgardın, mən o maşınlara satıram. Satmıram. Maşın alınmırıq, kişi, sən niyə özündən çıxırsan? Bunun başı xarabdır, buna nəyə qulaq asırsan? Dürək çaya görə gəlmişdir, dur o çayı ver, çayı nə olur? Dur, qırağa qoy, şəhəmən mən söhbət edəsən. Diz bura. Adam da belə nətər deyək, biraz çəkinir, utanır demək, çünki həmişə başqa məqsədlərlə gəlmişik. Bu dəfə xeyir işçün gəlmişik, yəni nətər deyərlər, bu obamızın bir adəti var, bir ənənəsi var. Var, var, var. Xeyir işçün gəlmişik biz. Ay, sağ ol, hansı xeyir iş? Evçin, ev, ev. Elçilik üçün gəlmişik, əzəmət. Kiri dana sən. Elçiliyə görə gəlmişik. Bəh, bəh, xoş gəlmişsiniz. Bəli. Bir qız bir oğlanındır. Vay! Yalan söhbət. Ay, sağ ol. Qız ağacı, qoz ağacı. Vay, vay, vay. Mən elə söz deməmişəm, mən elə söz deməmişəm. Et qız alarsan, özünə oğul qazanarsan. Ay, qız verəsən, elə bir şey. Vur, vur. Mənə bu atalar sözlərin heç biri keçmir, qardaş. Bu atalar sözləri zaten mənə belə söhbətlər lazımdır. 15.200 manat verirsiniz, qızı götürürsünüz, çıxıb gerisiniz. Yəni, daha burada belə söhbətlər eləmir, xayiş eləməzdir. 15.200 nədir, Ayzəmət? Ha, Ayzəmət, 15.200. Qızın başlığı da, qızın başlığı üstü. Hə, Allah da 15.200 nədir? Ayy, 15.200-də qızım olar, hə? Ay, bir dəqiqə deyən, bir dəqiqə deyən. Ay, Ayzəmət, sən hansı dövrdə yaşayırsan, hansı əsrdə yaşayırsan? Ay, bir arada bir telefonunda abnavleniyə elə, bir kalendarın abnavleniyə olsun. Ay, 2013-cü ildə, başlıq pulu nədir, hə? Nə danışırsan? Ay, niyə, Allah da, yaxşı, 15.200 nə puldur ki, nə puldur? Mən verirəm, mən verirəm. Hə, hə, hə. Demişəm sənə, zibil eləmə də, gör, sən burada şən məllim. Almayım, almayım. Sən dur, qulaq as. Qaytar o pulu, qaytar, qaytar, uşaqlar sənə. Əzəmət müəllim, mənə qulaq as. 15.200-dən yapışıb durmuşsan, bunu biraz aşağı elə. Özü də eşidirsən, heç qızın sifatını da görməmişik. Bir dənə bizə çay gətirsin, bir baxaq orasına, burasına, bəlkə bunu şişəsi əyridir. Hə, problem yoxdur, problem yoxdur. Mən belə şeylərin həmişə şey olmuşam. Eşidən, bunu sürünmüş hələ daha xoşuma gəldi. Allah sizi salar, günün altında qoyulur. Yaxşı, nənə sakit ol. Ay qız, oradan bir çay gətir. Yaxşı, ata, gətirəm. Nə oldu, çay, nə oldu, çay? Gəlir, gəlir. Bir dəqiqə dedim, qoy, bilir, sonra ağzından söz qalxınca hərfi deyim. Sarıyım, gətirəcək, gəl çayı, hap gətir odam. Ona fikir vermə. Eşdirsən mi? Eş işi. Bir yerə. Bax, indi sən mənə de görüm, 15.200 mənə nə? Yaxşı deyirəm yoxsa? 15.200-ə, 15.200-ə, gördük də, 15.200-ə Bakıda biz biznes qurarıq. Biznes. Ayımıza da nə bilim, 500.000-dən, 600.000-dən qatdalıb cibimizə qoyarıq. Nə danışsın? Özdə bu neçənci ildir? Bu, qardaş, 34 yaşı var da, elə bil ki. 34 yaşında. 79. 79-cu ildir. 79-un axırıdır da, dekabr ayıdır. Dekabr başda heç daha. Mən 11 zat satırsan sən burada. Nə var onu deyirəm də mən sənə. Bir dəqiqə dayanır, bir dəqiqə eşdən. Onu sən satma, mən alım. Bir dəqiqə dayan. Bir dəqiqə. Xaç, bir dəqiqə. Şuş, apar bunu. Bir dəqiqə. Mən bu uşağı konkret görə o tərəf, bu tərəf danışdı. Bu uşağa mənim həmişə böyük hörmətim olub. Sağ ol, sağ ol. Ağzının danışığını bilir. Mərifətli, qanacaqlı. Sözünün üstündə pütöv. Ömür boyu dastoyna hərəkətlər edir. Nə dedim ki, mən nə dedim, nə dedim? Bu uşağa elə qızı verəcəm mən. Nə dedim?
səni tərifləyirəm. Eşidirsən, bunun başçısı fikir verməsən kəmin. Apar, şöşü, qoy pulumu alım da, istəmirəm. Hər qız alası olmadı, pulu ver. Hadi yaxşıdır. Apar da nə bunu? Apar da onu, şöşü. Apa! Əzəmət, sən giz giz qohumlarını həmişə gətirib təmək. İstəyəndə elə sənin də qohumunu düşürdü. Qohumları silib çarmışdım, sən yenə zəl edirsən. Yaxşı, yaxşı, əzəbləşmə, əzəbləşmə. Əzəbləşəndə başqa dür simpatişdə olur. Ay, nə qardır? Tüm mazgimi xarab eləyib. Ay, şöşü, nə edirsən? Heç, bundan qorxusundan tutulur maşın. Əzəmət, bu elə... Siz çoxdan da öpmürəm. Adamın rəyatı üstə görəndə... Sən zanə. Hədi, yaxşı. Elə bir dövrdə yaşayırıq ki, bu dəqiqə hər şeyi kreditlə verirlər. Leasing, nə bilmə, ipoteka. Yaxşı deyil. Pulun yoxdur, problemdir. 5 il, 3 il, 10 il, 25 il. Ona görə də sən belə eləyək də. Sən bizə o qızın şəklini verirsən. Biz gedirik. Hə, biz gedirik. Yəni şəklini verirsən. Qızın da, hə, biz gedirik banka. Bankda onun şəklini göstəririk. Onun adına o başlıq pulu üçün 15200. Aylıq illik nə bilim 17% düşəcək, 18% düşəcək. Gedirik həmin o başlıq puluna biz kredit götürürük. Ay bay pulumuzu ödəyirik. Və salam. Axşam. Bu sənin başlıq pulun. Tamam yoxdur. Gəl ona belə eləyək. Mən şəkli verirəm. Şəkli verirəm. Mən bir tanış adam var, bank işlədir onun bankında. Gedim mən sizə düz qoş eləyim faizi aşağı. Dostlar oradan da mənə nə verərsiz indi qardaşınıza nə verərsiz verərsiz. O da elə. Elə pulunam sən də. Sizin alacağın var, verəcəyin var. Bizi kreditdə Hə, hə, hə. Kreditlə? Hədi, yoxuşdur, bu sakin. Buyurun. Qızı kredit. Hə, əzəmət, danışdıqmı? Danışdıqmı? Hədi, davay. Yaxşı, yaxşı, problem yoxdur. Sö, sən oğulsan, bur bura. Sən mənə başqa şey də görmə. Ayaqdan baş beynimi aparım sənə. Konkret. Bax, talım, mən sənə qızı verdim. Hə, hə, hə. Ne çevirərsən, o qızı mənə çevirər. Qoy, səz biz danışaq, mərifət qalacaq, bayaqdan söz. Qızı verdim sənə. Sən o arvada baxa biləcəksən ya yox? Mən niyə baxmıram? Mən niyə baxmıram? Mən gündə 200 qoyuna baxıram. Yox, dənizə baxamıram mən. Baxaram. Hə, baxaram, pulum da var mənim. Baxaram, baxaram. Qız sənin. Hə, hala, hala. 15200-ümü görüm. Hə, 15200 var. Mənim pulum var. Hə, pulum var. Problem deyil. Eşsə mənim. İndi üstümdə 200 manat pul var. 200 manat pul var. 200 manat? Hə, 200 manat pul var. Yaxşı, onda 200-ü ver. Yox, yox, 200 də vermirəm. Eşsə mən. Mən indi axı yol gedəcəm. Elə bir 200 səndə. Onu çıx. Hə, nətər məndə? Səndən hə, bəs sən mənim baş beynimi aparma. Sənə quzu kəsim. Hə, narahat olma. Pulum da var mənim. Narahat olma. Mən almasam kim alacaq onu? Mən almasam kim alacaq? Yaxşı, 200 məndə. 200 qalma 15. Sonra eşsən. Hə. Eşsən. Camışım var, camışım. Hə, hə. Camış nədir? Pul ver, mənə pul, pul. Pul da nə camış, pul da nə puldur, puldur. Camış puldur, onu da hesabla. Hə, olsun 5 manat. Onu da hesabla, camış da pul var. Sonra nə vardı orada, nə vardı orada? Sonra bizdə nə var? Soruş görüm, nə var bizdə? Nə var? Sizdə nə var orada, başqa nə var sizdə? Hə, bizdə heç nə, nə qaldı ki orada, nə qaldı? Hə, 5 balon kompot, hesabla 5 balon kompot. Kompot, 5 balon kompot. Olsun, əldim ha. Əlbəttə onu birini içmişdim. Dördünü hesabla. Dördünü hesabla. Birini içmişdim onu. Dördünü hesabla. Sonra eşsəm. Sonra 830 odur. Hə, hə. Səhər evdən çıxanda bizim bu arvad qəşəng piroşka zad bişirmişdi pirojdan. Əvladı da yatıram verirəm ora qəşəng. Hə, yeyərsən. Hə, hə. Arvad nədir? Evlisənsən? Hə, qulaq ol. Hə, əvladı da yatıram. Hə, çıx bayram. Hə, evlisənsən başın qara. Hə, nə edirsən? Çıx bayram. Hə, pulum var hemen. Şəmi, bu bank işçisi nə deyil? Heç nə, bank işçisi o qədər söhbət elədi, o qədər söhbət elədi. Daha heç sat. Alınmır. Heç cür al, heç cür. Şəkilinə baxdı. Dedi, bəs bunun təvəllüdü zadı dedim, bəs 79. Dedi, yox, dəyərləndirmək şurası zadı. Hamısı nə işləyir? Dedi, qardaş, bunu 300-dən, 400-dən artıq şey eləyir. Sizin pulu, 15-200-10 şəkil verə bilər ki, bu insan, müğənni olsun, popüler insan olsun. Dedim, müğənniliyin nə daxili var? Müğənnidən əski adamdır bu, gözəlliyi zadı. Dedi, yox, yəni müğənni deyir, gələcəkdə ərə gedib boşanır, yəni sonra pulunu çıxardı, həmin o pulun ödəyə imkanı var. Deyə, hə, ona görə verə bilər. Amma danışır, nə bilim da, bilmədim ay şoşu, vermədi, amma yaxşı bir ideya da verdi qardaş mənə. Hə, nə ideya? Deyir, onun qızın dədəsi demir, dədə baba üsulu belə getdi, ənənə belə getdi, nə bilim nə. Deyir, siz deyil onun ənənə yolu ilə qaçırdın. Bu, hə, deyir da, bu oyda pulu zadı nəyə çıxardırsınız ki? Qaçırdım, başını meyş oğazıqda keçirdim, hə. Ölü tər bizim ağlımıza girməyib, hə. Hə, deyir, kızı qaçırdıq, salaq bağacaq, qaçırdıq. Yaxşı, yaxşı. Dədə, baba, dətindən gəl, hə, tutub qandallıyı verirlər bizə. Ay, kişim, mən olan yerdə səndə də az bu qız qaçırmış, tutub, getdi, hə, niyə çətinə salsan? Bax, bu bizim maşın deyil. Aha. Hə,
Hardan gəlirik bura düşürük? Bax, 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 qımıl qazmadan gəlirik üzü bax bu tərəfə. Ay sağ ol, bax, bax, bax gəldik. Xınalıq yolu ilə. Bax, bu rekvizitlər almışam da. Mən də bu tərəfdən gəlirəm, mən də bu tərəfdən gəlirəm. Bu sən deyirsən, bu bizim axranadır. Bunu qoysan arxasında. Bax, axrana da bizim dalımızdan. İndi hara gedirik? Buradan hara gedirik? Buradan da gedirik Rustova. Hara? Rustovda, Rustov kəndindən. Rustovda market var. Oradan deməli çoxlu təchizat alırıq, özümüzə su alırıq, yeyib içməyə alırıq ki, onlarda biz günlərlə, gecələrlə hadi aralı dur da, nə olur? Olsa sən təpəndən qoyacam. Şöşü. İndi ola bilər biz orada günlərlə, gecələrlə qaldıq. Orada puskuda dayandıq. Ona görə də biz əvvəlcədən hər şey eləmək. Sonra o üstümüzə, gözümüzə, başımıza o şeylərdən eləyir ki, əhqabı yaxın eləyir ki, bizi heç kim tanımasın. Ay sağ ol. Ondan sonra isə bax, həmin bu yolla gəldik. Yan sürüm. Düppələm düz gəlirik bu küçənin axırına kimi. Hadi aralıdır yani. Eşdirsən? Neçə ilə gəlirik? Buradan bura neçə ilə? 60-da, burada normal 60-da. 60-la gəlirik. 60 yazılıbsa, yəni deməli mən hardayam? Mən hardayam? Orda mən hardayam? Hadi oturun sənə maşındasan sən. Mən yoxam maşında. Məni alladsan görürəm. Eşdirsən? Burada remont edən yerlərdir. Aha. Bunu da qoyuram ki, bilək. Ay sağ ol. Yəni planımız cızqılı şəkildə gəldik, çatdıq həmin o yerə. Biz maşından düşürük. Sən eşidirsən, qıraqdan dayanıb telefonla çək. Mən də durmuşam da buradayam, durmuşam buradayam. Hədi, burada dayanıb telefonla çəkirsən sən də hər şeyi. Telefonla çəkib əzəmətə göndərir. Əzəmətə yox. Əzəmətə yox. Əzəmət heç nə demirsən. Əzəmətə xəbər olmamalı. Bax, heç kim bilmir ha bu barədə. Bu plan var. Mənim nə lazım? Heç yox. Deyəndə sən göz eləyən kimi arxadan plastinanın başına. Aha. Nə edirik? Ha, vəsio, saldıq maşının içinə. Maşının darbaqajına. Bu da nə gəlir? Çətin üzü xınalığa. Hə, çətin çox. Təkrar elə görüm nə demişəm mən. Heç nə, mən qıraqdaydım da, mənim xəbərim olmadı ki, mən qıraqda. Başa çatdı. Nə təkrar? Gəl, şoşu gəl, yığışdırlar hamısını planını götür gəl. Onda belə eləyək. Gəl yenə bəlkə təkrar yar. Ömrümüz atsın çiçək yar yar. Tək mənə sənsən gərək, sən axı ürək, sən ürək, əsrətin öldürür məni, gəl, gəl, gəl. Dərdlərin dəvası, ay Allahın bəlası, əziyyətin öldürdü məni, gəl, gəl, gəl. Vağzallı qoy oradan. Ay, ay, ay. Ürəyim partlayır, ürəyim partlayır. Yox, yox, üstə baxım sənə. Yox, yox. Üstə baxım sənə. Üstəyirəmizi belə. Hə, şöşü. Sən bir buna bax, hey. Bala. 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 Bura da la. Ne gündə bu? Dön bir üstə. Durmaz, durmaz qal içində. Bura da la. Qız qaçmaq nə tər olur, hə? Allah, yox, mən söhbəli söhbət edirəm. Sənin üçün halvadır qız qaçırtmaq. Allah, pul söhbəti gedib aramızda. 2 kişi sana. 15 min mənim üstümə, 35 min. Ay, durma kişi. Qız qaçırtmaq belə bilsən asan şeydir. Keçəmin yanına, keçəmin yanına. Mən istəmirəm qardaşım. Ay, götür qızı cəhənnəmə olun. Mən sənə belə söhbət kişi. Orada behləşəndə dedim ha pulu verməyənin belə-belə. Sən nə dedin? Demişəm ata. Dedin. 15 min mənə 35 min otursun. Nə 15 min? Mən yoxam, qazam. Nə yoxam? Ağzına bir qoyacağam mən deyim xəbərim. Bəsdir, bəs. 70 yox da rayondan qız qaçdı. Hadi yaxşı. Mənə qız lazımdır. 3-4 gündən sonra düzələcək də burada nə var ki? Bax, çıxart pulumuzu yanda, tut əlinin yanda. Çıxart pulumuzu ver gedək. Mən demirəm mən. Sıdırmaq, sıdırmaq. Mən nə edirəm bunu? Bəs deyirdin Leyli belə, Məzlum belə, Aygün belə. Demiş, mən sənə başqa söhbət eləmişəm. Sən mənə başqa tema yazırsan. Qurban olaram sənə. Belədir. İstədiyin qız bu deyildi. Ha, istəmirəm. Nə tərəfdən istəmirəm? Yolda başını tutub spektakl. Ha, bizi dolanmış. Yox, yox. Bir dəqiqə, bir dəqiqə. Sə təpənin ortası. Alo. Kimdir? Hə. Elə bildikdə əla əla, nə əla? Hə. Bizi belə salır adamı. Keçərinin yanında düzdür. Düzdür. Ha? Sənə dedim o şəkli qoyma da. Dedim qoyma internet o şəkli. Vay, bura gəl görmə, bura gəl. Hə, bu fəlakət yoxdur mu bu? Gic fəlakət. Hə, bizim o planımızı götürüb qoyub şeyə, internetə. Qoyub götürdün. İndi qızın qardaşları 9 nəfər tökülüşüb gəlirlər hamısı bura. Ay, yaxşı. Bu şəkildə gördüyüm. Hə, də nə pəzəvəng gedəcək. Kişi dur çıxdı aradan. Yaxşı, pulumuzu alaq gedək. Ay, gəl, gəl, qardaşlar gəlsə bizə əzəcəklər. Qaç, qaç, qaç. Pulumuzu alaq. Şəmi, gəl, mən sözü bilirəm da nə deyirəm. Onlar gəlsə bizi pis günə qoyacaqlar. Çıx aradan. Hədi, yaxşı, biz gəlirik birazdan. Gəlirik, gəlirik.
qıl hər bir yerdə xələti. Çəksin şəmin məllim zəhməti. Yığsın qohumları, qardaşları, cavanları, qocaları, taytuşları. Görüşək hamımız bir məkanda, ya evdə, ya işdə, ya da dükanda. ATV-yə baxın, biz gəlirik yenə qarşılayın gülə gülə. Biz Mr. Charlie, Tiri Tiri Go, Give Me Lonely Lambalatska, Dumbalatska, Rakada Pukada Tungalatska. Bəli, sohbət